Süratli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mevzu sikloalkanlardır. Alkanlar mevzusunu başa vurduktan sonra biz artık danışmalıyız sikloalkanlardan, yani siklik kuruluşlu karbohidrojenlerden, doymuş karbohidrojenlerden hemçinin. Burada mevzu üzere nezerden geçirmeli olduğumuz alt başlıkları görebilirsiniz ve biz sikloalkanlarla tanış olmaya başlayırız. Burada gördüğünüz gibi biz sikloalkanların bir nümayendesi, yani siklopropan üzerinde onların ümumi kuruluşunu vermişik. Sikloalkanların molekülü halgeli kuruluşa malik olur. Yani bu halgeni demire getirmek için size lazımdır minimum 3 karbon ve burada da hemen 3 karbonu görebilirsiniz. Ve halgenin karbon atomlarının sayı arttıkça dahildeki bucak da tabi olarak büyüyür. Burada fikir verin, bizde 3 karbon olan da dahildeki bucağımız 60 derecedir. Ve rabıta uzunluğu burada görebilirsiniz 151 pikometre ve karbon hidrojen arasındaki rabıta ise 108. Bu rəqəmlər bize o kadar vacib değil, sadece bakabilirsiniz. Çünkü biz orta məktəbdə bu rəqəmlərin çoxundan istifadə eləmirik. Bizə sadəcə rabıta bucağı, daxili bucaq, yəni karbon-karbon rabitasının bucağı lazım olur. Bunu bilmək faydalıdır. İndi isə ümumi məlumatla tanış olaq. Dedik ki, ümumi formulları SNH2N'dir. Fikir verin, alkanlarda SNH2N plus 2 idi. Burada isə SNH2N'dir. N'in qiyməti böyük bərabərdir 3 olarak göstərilib. Bu deməkdir ki, bizə halqa yaratmaq üçün minimum 3 karbon lazımdır. Fikir verdinizsə, alkanlarda N böyük bərabərdir 1 idi. Yəni 1 karbon kifayət idi ki, metanı əmələ gətirək. Amma bizdə siklopropanı, yəni 3 karbonlu siklik karbohidrogeni əmələ gətirmək üçün minimum 3 karbona ehtiyac var. Ona görə də yazırıq ki, N böyük bərabərdir 3-dən. Ən sadə nümayəndəsi C3H6. Bu düstura əsasən N-in yerinə 3 qoyduq, 2-ni 3-ə vurduq. Hidrogen sayı olaraq 6 çıxdı. Həmin birləşməni də burada görə bilirsiniz. Atomlarının ümumi sayı 3N-dir. Niyə 3N-dir? Dediyimiz kimi N buradadır, 2N də burada. Toplayırsınız, eləyir 3N. Sigma rabitələrimizin sayı yenə də 3N-dir. Fikir verin. Biz alkanlardan danışanda dedik ki, orada sigma rabitələrinin sayı həmişə karbonların, belə deyək, atomların ümumi sayından bir vahid az olurdu. Çünki halqa deyildi. Halqa olanda rabitə sayı atom sayına bərabər olur. Halqa olmayanda rabitə sayı atom sayından bir vahid az olur. O əl-ələ tutmuş uşaqlar misalında mən onu izah etmişdim alkanlar mövzusunda. Burada isə halqa olduğu üçün karbon atomlarının sayı aradaki rabitelerin sayına beraber olur. Gəlin elə ayağını olarak burada tanış olaq. Baxın, 3 karbon var. Arada da 3 ədəd sigma rabitə var. Ona görə də burada karbon atomlarının sayı qədər də arada sigma rabitə əmələ gəlir. Və bu səbəbdən formulun bu hissəsi, baxın, sigma rabitelerin sayı hissəsi atomların ümumi sayına beraber olur. Və həmçinin rabitelerin ümumi sayı hissəsi də yenə sigma rabitelerin sayına, o da atomların ümumi sayına bərabərdir. Niyə? Çünki burada pi rabitə yoxdur. Yəni bütün rabiteler sigma rabitelerdir. Ve onlar da rabitelerin ümumi sayına beraberdi. O da bayaq qeyd etdiyimiz kimi atomların ümumi sayına beraber olur. Hibrid orbitallarımızın sayı 4N'di. Niye? Çünkü yine hibrid orbitallar karbonun orbitallardı. Ve her karbonun 4 hibrid orbitalı var. Karbon sayını 4'e vurursunuz. Ve neticede hibrid orbitalların sayı olarak 4N çıxır. Geri hibrid orbitalların sayı 2N. Niye? Çünkü hidrogenler geri hibrid orbitallardı. Ve hidrogenlerin sayı kadar da burada geri hibrid orbital olur. Poliar rabitelerin sayı 2N. Niye? Çünkü karbon-hidrogen arasındaki rabiteler poliardı ve demeli poliar rabitelerin sayı ile hidrogenlerin sayı kadar olacak. Ne kadar hidrogenin varsa o kadar da poliar rabitem var. Geri poliar rabitelerin sayı ise tabii ki karbon kadar. Çünkü yine deyirik halqadır ve karbonun sayı kadar da karbonlar arasında geri poliar rabite əmələ gəlir. Sigma rabitelerin əmələ gəlməsində iştirak edilen orbitalların sayı 6N. Bu hardan gəlir? Bu da oradan gəlir ki, baxın, buradan deməli 4N'dən fikir verin, hibrid orbitalların sayı ilə geri hibrid orbitalların sayı olan 2N'i topluyoruz ve nəticədə əmələ gəlir 6N. Yəni bu sayda bu ikisinin cəmi olarak əmələ gəlir. Bunları da qeyd etdikdən sonra fiziki xassələrinə qısa şəkildə baxaq. Deməli, qaz halında olan nümayəndələri 3-4 karbon saxlayan nümayəndələrdir. 5-6 karbon saxlayan nümayəndələr mayedir. Qalan nümayəndələri isə bərk haldadır. Qeyd edək ki, bunların ərimə-qaynama temperaturları eyni molekul kütləli alkanlardan daha yüksəkdir. Bunu da yadda saxlamaq faydalıdır. Sikloalkanların adlandırılmasından danışaq indi. Sikloalkanları alkanlar kimi adlandırırıq. Sadəcə adın önünə siklo sözü əlavə olunur. Baxın, propan idi, indi olub siklopropan. Butan idi, indi siklobutandır. Siklopentan və sikloheksan. Beləcə adlandırırsınız. Bu ən sadə halda, amma şaxı gəldiyi zaman biraz məsələ qarışır. Fikir verin, burada
Fikir verinin şaxa var. Yəni halqaya birləşmiş bir şaxəmiz var. Metil radikalı. Şaxa bir dənədirsə problem deyil. Yəni şaxanın adı üstə gələk halqanın adı. Fikir verin. Metil siklobutan veya bu şaxa etildi radikal olarak. Etil siklopropan. Bu da butan deməliydim. Ola bilər propan demişəm. Bu butandı, bu propandı. Devam edirik. Burada isə vəziyyət biraz daha qəlizdir. Çünki zəncirimiz üzərində, yəni halqamız üzərində bir yox, iki ədəd radikal var. Bu zaman alkanlarda olduğu kimi kiçik böyüyə həmişə üstün gəlir. Yəni birinci kiçiyin birləşdiyi yer deyilir və sonra böyüyün birləşdiyi yer. Nömrələnmə necə aparılır? Zəncirdə nömrələnmə elə aparılır ki, ikinci şaxə daha tez gəlsin və ya ikinci, üçüncülər daha tez gəlsin. Misal üçün, əgər mən aşağıdan nömrələnmə aparmaq istəsəydim, tutaq ki, kiçik olan metil olan bu 1'di. 2 bura qoysaydım, 3 bura, 4 bura bu gəlib olurdu 5 və bu da uzaqdır. Mənə sərf eləmir. Ona görə də yuxarıdan başlayıram. 1 deyirəm, 2 deyirəm, o digər radikal gəlir düşür 3-ə. Yəni çalışmaq lazımdır ki, radikallar daha tez-tez gəlsinlər. Yəni aradakı məsafələri uzun qalmasın. Bu da az öncə qeyd etdiyimiz kimi elə keçən videoda dedik bunu. Deri elə nömrəliyirik ki, nömrələrin cəmi ən kiçik olsun. Məsələn, burada nömrələdiyiniz zaman buna burada baxaq. 1 ilə 3-ün cəmi 4 eləyir. Burada nömrələsəydiniz 1 2 3 4 5, 1 ilə 5-in cəmi neçə eləyirdi? 6 eləyirdi. Təbii ki, bu nömrələmə üsulu daha düzgündür. Adına gəldiyimiz zaman isə 1 metil 3 etil sikloheksan deyirik. Yəni birinci karbona metil birləşib, üçüncü karbona isə buradakı karbona isə etil birləşir və ümumiyyətlə molekul sikloheksan molekulu olur. Devam edirik. Sikloalkanlarda izomerlikdən danışırıq indi. Sikloalkanlarda izomerlik ilk öncə qeyd eləyək ki, zəncirin quruluşuna görə yarana bilir. Məsələn, burada 5 karbonlu bir zəncir var. O keçir olur 4 karbonlu bir zəncir. O da artıq olub 3 karbonlu bir zəncir. Bu, zəncirin quruluşuna görə yaranan izomerlikdir. İzomerlik haqqında biz çox danışmışıq. Yenə qeyd edirəm. Əsas məsələ izomerlərdə odur ki, karbon və hidrogen sayları bərabər olsun və dolayısıyla molekul kütlələri bərabər olsun. Və siz hesablasanız görərsiniz ki, bu üç birləşmədə həm karbon hidrogen sayları eynidir, həm də onların molekul kütlələri bir-birinə bərabər çıxır. Devam edirik. Burada isə biz görürük ki, artıq məsələ biraz da ciddiləşir. İzomerliyin başqa bir forması radikalların qarşıqlı yerləşməsinə görə yaranan izomerlik var. Fikir verirsiniz, burada radikallar qonşudurlar, CH3-lər bir-birinin yanındadırlar. Burada isə CH3-lər bir-birindən aralıdırlar və bu iki birləşmə də yenə bir-birinin izomeri olur. Burada isə fikir verirsiniz nəyə? Baxın, burada biz yan zəncirin quruluşuna görə yaranan izomerlikdən danışırıq. Yan zəncir düz zəncirli ola bilər və ya yan zəncir ola bilər, bu şəkildə şaxəli ola bilər. Və gördüyünüz kimi bu birləşmə ilə izomerlik təşkil edirlər yan zəncirin quruluşuna görə. Digər bir izomerlik, sırf bu siklik birləşmələrə xas olan bir izomerlik də yenə də bunlarda yaranan cis-trans izomerlikdir. Cis-trans izomerliyin əsas detalları ilə biz tanış olacaq iki qat rabitəli birləşmələrdə, amma burada da bununla tanış olmaq vaxtıdır. Təsəvvür edin ki, bu 3 karbon bir müstəvi əmələ gətirirlər. Bu müstəvinin üstü və altı var. Yəni, yuxarı tərəf bu müstəvinin üstüdür və aşağı tərəfdə bu müstəvinin altıdır. Biz belə qəbul edirik ki, əgər radikalların hər ikisi müstəvinin üstünə doğru çıxırsa, bu zaman bu birləşmə olur cis birləşmə. Əgər radikalların biri bu müstəvinin üst tərəfinə baxır, digəri isə həmin müstəvinin alt tərəfinə baxırsa, bu zaman da olur trans birləşmə. Yəni, ikisi də aşağı baxsaydı, yenə də bu olacaqdı cis birləşmə, biri aşağı, biri yuxarı baxan halda isə birləşmə olur trans birləşmə. Yəni, burada çətin bir şey yoxdur. Siz trans izomerlik sikloalkanlarda məhz buna görə, yəni rabitə müstəvisinə nəzərən radikalların yerləşməsinə görə yaranır. Davam edirik və alınma üsulları ilə davam edirik. İlk öncə qeyd edək ki, aromatikləri hidrogenlə doydurduğumuz zaman siklik birləşmələr əmələ gələ bilir. Məsələn, benzol və onun törəmələrinə hidrogenlə təsir etdiyimiz zaman sikloheksanı və sikloheksan izomerlərini əldə eləmək mümkündür. Burada fikir verirsiniz, yenə də başqa bir birləşmədir. Hidrogenlə təsir ediblər və bu zaman sikloheksanın izomerini əmələ gətiriblər. Və qeyd edək ki, alkanlardan da sikloalkanları almaq mümkündür. Burada baxın, bu bir alkan idi, 7 karbonlu bir düz zəncir idi və o sikloalkana çevrildi və təbii ki, molekuldan da bir hidrogen qopdu. Bu, izomerləşmə reaksiyası deyil. Bunu mütləq qeyd edək. Niyə? Çünki izomerləşmə reaksiyalarında biz atom itirmirik. Burada isə atom itib. Fikir verin, buradakı
karbonları ve hidrojenleri saysanız görürsünüz ki bu birleşmedeki karbon hidrojen sayına uygun gelmiş. 2 var ve 2 de buradadır. Bakın bu hidrojenler. Eğer reaksiyada 2 varsa, yani atomlar itirse veya atomlar birleşirse, bu heç vaxt izomerleşme hesab olunabilmez. İlk baxışdan adama elə gəlir ki izomerleşmədir, ama izomerleşmə deyil. Yani bunu da qeyd edək. Devam edirik ve burada biz dihalogenli törəmələri sink metali ile təsir eləyəndə də siklik birləşmə ala bilirik. Bu neye oxşuyur? Təsəvvür edin ki, bu zənciri buradan bir-birinə bağlayırsınız. Fikir verin. Bu isə radikal hissədir və qalır kənarda. Baxın, bir də qələmlə göstərək. Baxın, buradan bu radikaldır. Fikir verin. Bu qalacaq kənarda. Baxın, yenə də qaldı kənarda. Zəncirin qalan hissəsi isə nədir? Bir-biri ilə halqa şəklində birləşdi. Və bu yalnız dihalogenli törəmələrdə olur və həmin dihalogenli törəmələrdə hökmən halogen atomları bir-birindən aralı yerləşməlidir. Yəni, məsələn, gəlin belə deyək bunu. Əgər ikinci halogen atomun buradadırsa, xeyr, bundan siz siklik birləşmə əmələ gətirə bilməzsiniz. Olmaz. İkinci halogen atomu mütləq yerləşməli idi. Bax, burada. X'da göstereceğim, çünkü halogenleri biz adeten X'da işare edirik. Bununla əmələ gətirə bilərsiniz, ama bununla əmələ gətirə bilmirsiniz. Bunu da qeyd edək. Bununla olmaz, çünkü qonşu olurlar. Yani biri burada olur, biri sizin o dediğiniz yerde olur ve onlardan heç o halqa əmələ gətirə bilmirsiniz. Devam edirik ve burada başka bir halqa nümunəsi göstərilib. Baxın, buradan birləşmə baş verəcək bura. Fikirlerin baş verib ve demeli kalan bütün şaxeler ise bütün yan zəncir ise şaxı olarak halqaya əlavə olunacaq. Fikir verin, bu baxın buradadır. Bu da baxırsınızsa hardadır? Buradadır. Bunu necə təyin edirik? Bunu belə təyin edirik ki buradan saya saya gedirik. Buradan baxırıq, bir, arada bir karbon kalır. Baxın, bu karbon. Həmin karbon buradadır, fikir verirsiniz. Buradan baxırıq, arada bir, iki karbon kalır. Həmin iki karbon da baxın buradadır. Biraz başa düşmək çətindir, ama biraz üzərində işləyəndə görürsünüz ki, yəni heç də gəliz deyil. Yəni hansısa bir düz zəncir necə halqaya çevriləcək, bunu anlamaq elə də gəliz məsələ deyil. İndi isə siklohalqanların kimyəvi xassələrindən danışırıq. İlk öncə deyirik ki, siklohalqanlarda kimyəvi xassə biraz çelişkilidir. Çünki onların ilk nümayəndələrində molekulda Bayer gərginliyi var və bu Bayer gərginliyi səbəbindən onlar birləşmə reaksiyalarına meyilli olurlar. Xüsusilə siklopropanda və siklobutanda biz bunu daha əyani olaraq görə bilirik. Zəncir halqa daha doğrusu genişləndikcə Bayer gərginliyi ortadan qalxır. Yəni molekulda atomlar daha sərbəst dayanırlar və onlar üçün isə birləşmə yox, əvəz etmə reaksiyaları xarakterik olur. Bunu başdan qeyd eləyək. İlk öncə bura fikir verin. Burada Bayer gərginliyi nədir? Onu qeyd eləyək. Burada normalda alkanın bucağı 109 dərəcə 28 dəqiqə idi. Əgər siz o 109 dərəcə 28 dəqiqəni məcburən sıxıb 60 dərəcəyə salmışsınızsa, burada bir gərginlik yaranıb. Yəni bu molekul istəyir ki, açılsın və həmin o 109 dərəcəyə yaxın olan bucağını əldə eləsin. Və buna görə də birləşmə reaksiyalarına meyilli olur. Fikir verirsinizsə, bromla təsir etdiyiniz zaman halqa qırılır tez zamanda və qırıldığı yerdən, qırılma yerlərindən bromları qəbul edir. Baxın, bromun birini qəbul edəcək bura, bromun birini də qəbul edəcək bura. Baxın, gördüyünüz kimi halqa açılır və brom atomları halqaya əlavə olunur. Başqa bir reaksiya isə hidrogenləşmələrdir. Burada qeyd olunmalı olan yenidə vacib bir məqam var. Hidrogenləşmə müxtəlif temperaturlarda gedir və bu temperatur asılı olur zəncirin gərginliyindən. Əgər sizin molekulunuz daha gərgin bir vəziyyətdədirsə, temperatur aşağı olur. Fikir verin, siklopropanı hidrogenləşdirmək üçün 50-70 dərəcə temperatur bəsdir. Amma söhbət siklobutandan gedirsə, artıq temperatur qalxır 120 dərəcə. Niyə? Çünki yuxarıdakı molekul daha çox gərilmiş haldadır, yəni reaksiyaya daxil olmağa hazırdır bir növ deyək. Aşağıdakı molekulda isə bu gərginlik nisbətən azdır. Ona görə də sizin kənardan sərf etdiyiniz enerjinin miqdarı artır. Burada isə enerji tamam çox sərf olunur. Çünki gərginlik daha da aşağı düşüb və siz bu reaksiyanı aparmaq üçün 350 dərəcə Selsi temperatur sərf edirsiniz. Baxın, fikir verirsinizmi? Yəni molekulda belə deyək, atomların arasındakı bucaq 109-a yaxınlaşdıqca
60 idi, 90 idi, artık burada daha büyüktü ve bu yakınlaştıkça 109'a siz hemen reaksiyalara daha çok enerji sərf edirsiniz. Yani ona göre biz dedik ki, aşağı nümayəndələrində birleşmə reaksiyalarına meyillilik daha çoxdur. Yuxarı nümayəndələrində isə, yani halqada daha çox karbon olan nümayəndələrində isə artıq birleşməyə meyillik azalır. Yani əvəz etməyə meyillik daha çoxdur bunlarda. Əvəz etməyə meyillik demişkən, artıq əvəz etmə reaksiyalarından danışırıq. Zəncirin 6 karbonlu üzvü cikloheksandır. Xlorla reaksiyaya girir, fikir verirsinizsə, işıq iştirakında. Və burada fikir verirsiniz, artıq halqa açılmayıb, halqaya əvəz olma baş verir. Burada CH2 idi, fikir verirsiniz, artıq CH2 deyil, CH'dir. Hidrogenin biri düşdü, yerine nə birləşdi? Xlor birləşdi. Artıq bu birləşmə olmadı, yəni əvəz etmə oldu və bu da mənim dediklərimi bir daha təsdiq eləyir. Daha bir reaksiya, biz bunların dehidrogenləşməsini görürük. Dehidrogenləşmə aromatikləşmə ilə nəticələnir burada. Fikir verirsinizsə, yəni siklik bir birləşmə artıq keçir olur, aromatik bir birləşmə. Davam edirik və burada biz yenə də həmin o aromatikləşməyə aid nümunə görürük. Benzolun bu dəfə izomeri əmələ gəlir və bu cikloheksanın bir izomeri, cikloheksandan yox, metil cikloheksandan əmələ gəlir həmin o izomer. Və yanma düsturları çox vacib olan bir məqam. Deməli, burada yanma düsturları 3N2 sayda oksigenin sərf olunması, N sayda karbon qazı və N sayda suyun alınması ilə göstərilir. Bir şey mütləq qeyd eləməliyəm. Baxın, ümumi formul eynidirsə, bunu yadınızda yaxşı-yaxşı saxlayın. Ümumi formul eynidirsə, yanma düsturunu əzbərləməyə ehtiyac yoxdur. Yəni, eyni olacaq. Məsələn, indi burada CnH2N dedik. Cikloalkanlar üçün bu yanma düsturunu gördünüz. 3N2, oksigen, N karbon qazı, N su. Siz alkenlere geldiğiniz zaman eyni düsturu göreceksiniz. Yani yine 3N2, N. Niye böyle görürsünüz? Çünkü alkenlerle cikloalkanların ümumi formulları eynidir. Yani yadınızda saxlayın. Ümumi formul eynidirsə, yanma düsturları eynidir. Yani orada təcrübli bir şey yoxdur. Çünkü bu diğer bütün əmsallar məhz bu indekslər üzərindən təyin olunur. Yəni onlar əsasında hesablanır deyə. Bura eynidirsə onlar da təbii olaraq eyni gəlirlər. Burada bir nümunə var. Hesablayıb yazıblar. Siz də istənilən bir cikloalkanı bu düsturə əsasən yandıra bilərsiniz. Maraqlı məsələ həlləri var buna aid. Onları da təbii ki sonra nəzərdən keçirəcək. Davam edirik və mənim çəkdiyim xətt burada göründü. Maraqlı bir mənzərə yarandı. Burada biz nə görürük? İzomerləşmə görürük. Alüminyum klorid katalizatorunu görürsünüzsə, şübhələnməlisiniz ki, bu izomerləşmə ola bilər və həqiqətən də burada elədir. Burada fikir verin, 5 üzvlü bir halqadan 6 üzvlü bir halqa əmələ gəlir. Yəni bu metil qrupu həlqənin içərisinə keçir. Yəni 5 üzvlü həlqə olur 6 üzvlü həlqə. Bu izomerləşmədir. Niyə? Çünki yenə deyirəm, yan məhsul yoxdur. Nə bu tərəfdə, nə bu tərəfdə əlavə plus nəsə ya da minus nəsə yazılmayıb. Ona görə də bu izomerləşmədir. Çünki bunun ümumi molekul kütləsinə baxdığınız zaman bunun ümumi molekul kütləsi ilə eyni olduğunu görə bilərsiniz və bu da izomerliyi təsdiq edir. İzomerləşmə reaksiyalarını qarışdırmayın digər reaksiyalardan, çünki bu da çox etdiyimiz səhvlərdən biridir. Davam edirik. Fiziki xassələri və tətbiqinə gəldik. Tətbiqi ən qədər, yəni müxtəlif yerlərdə tətbiq olunurlar. Məişətdən tutmuş sənayeyə qədər. Burada düzdür. Cikloalkanların tam olaraq tətbiqi yoxdur burada. Burada bir çox karbohidrogenlərin tətbiqi var. Amma qeyd eləməli olduğumuz odur ki, ümumiyyətlə cikloalkanların tətbiq sahələri yetərincə genişdir. Çünki onlar özləri tətbiq olunmasalar da onlardan alınan müxtəlif törəmələrin müxtəlif tətbiq sahələri var. Burada mən birini qeyd eləmək istəyirəm. Sizə ciklopropandan bilirsiniz ki, yerli keyləşdirici və ya narkoz kimi istifadə olunur. Bilmirəm, o burada şəkildə təsvir olunmayıb deyəsən. Onu da mən əlavə olaraq qeyd edeyim. Ümumiyyətlə, tətbiq sahələri zaman keçdikcə daha yenilərə əlavə olunacaq. Ona görə o konkret olmadığı üçün bilmirəm. Yəni, mən şəxsən onları öyrənməyi və yadda saxlamağı məsləhətli hesab eləmirəm. Çünki mütəmadi olaraq dəyişən bir sahədir. Niyə öyrənəsiniz ki, yenilənir hər şey? Davam edirik. Fiziki xassələr haqqında da biz məlumat verdik. Birinci ya da ikinci slaydımızda yadınızdadır hansı üzvlərin maya, hansıların qaz halında olduğunu dedik və qeyd elədik ki, burada da
erime gayrime temperaturları uygun alkanlardan daha yüksekti. Yani siklo alkanın en sayıda karbon atomu olan nümayendesi alkanın en sayıda karbon atomu olan nümayendesinden daha yüksek temperaturda eriyir ve hemçinin daha yüksek temperaturda kaynayır. Bu da bir maraqlı faktaydı bilmeli olduğunuz. Beləliklə videonu beğenin. Xahişimdir, videonu mütləq beğenirsiniz və nəhayət olaraq paylaşmaq öz işinizdir, yəni kiməsə faydalı hesab edirsinizsə paylaşa bilərsiniz vaxtı çatanda. Quizimizi işləyin, aşağıdadır linki açıqlama bölməsində. Əgər nəticəniz 80%-dan aşağıdırsa qayıdıb videonu bir də izləyirsiniz və rəy bölməsi də sizin təklif iradlarınız üçün, müzakirə etmək istədiyiniz məsələlər üçün hər zaman aktivdir. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çağlarda görüşənə qədər deyirəm. Hələlik.